Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Nərimanov rayonunda turizm şirkətinin müdürü ürəyindən, işçisi isə ayağından bıçaqlanıb. Qazet AS xəbər verir ki, hadisə Mantin qəsəbəsində qeydə alınıb. Turizm şirkətinin müdürü Cavid Məmmədov və işçisi 18 yaşlı Amanzadə Kamran Azəroğlu agentliyin sürücüsündən pul almaq üçün onun yaşadığı Nərimanov rayonu ərazisinə gəlib. Bu zaman onlar 4 nəfər naməlum şəxsin hücumuna məruz qalıb. Məmmədov ürəyindən bıçaqlanıb. O, ağır vəziyyətdə 5 nömrəli xəstəxanaya yerləşdirilib. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildirir. Amanzadə isə ayağından bıçaqlanaraq kliniki tibbi mərkəzə yerləşdirilib. Faktı Nərimanov rayon polis idarəsinin əməkdaşları araşdırır.